بسم الله الرحمن الرحیم و به نستعین و هو خیر ناصر و معین. بحث بدیهیلیغن حجیتیندده. بدیهی علمیلر نیه حجتدیلر؟ انسان وقتی بیر علمه مالک olur bir cümləni təsdiq eləyir. Təsdiq eləyir ki, əlif bedür. Bu cümləyə ki, təsdiq eləyir, bəzən yəqin dərəcəsində təsdiq eləyir. Və yəqin də hüccətdir, qəti də hüccətdir. 100% dərəcəsində. Vaxtı insan yəqin yaranır biləsində, yəni, nə olur? Yəqin yaranmaq nə prosesdir? Təhlili ki, eləyiblər, buyurublar, yəqində 4 şey vardır. Əlbəttə, bəzilər bu 4 şeyi təhlil eləyəndən sonra qeytəriblər 2 şeyə ki, ərz eləyəcəm. Yəqində 4 şey var. Əvvələn, bunlar ki, bəhs eləyiruq, məntiq elminə və fəlsəfə elminə əlaqədədir bu bəhslər. Düzdür, bizim əsli bəhsimiz əqlin dini qaynaq olmağındadır. Lakin bu bəhslər də təkmil üçün ki, hansı əqli qaynaqdır, nə cür əqli hüccəyyət tapır, insanın yəqini nə cür olur, onların bəhslərinin davamıdır. Yəqin təhlillə 4 yerə bölünür. Yəqin nə mənəyə yəqin? Baxın, bir məsələ. Nədir məsələ? Məsələ, yəni mübtəda xəbər, cümlə, bir ifadəli söz danışmaq. Adi də danışırıq, biz elmi sahədə də elə cümlə danışırıq da. Deyirik ki, bu budur. Əlif, B-dir. İnsan buna günə indi gündüzdür. Zeyd insandır. Qiyamət mövcuddur. İnsan ruh və cismə malikdir. Bunlar cümlələrdir, insan ifadə edir. Bəsi dini cümlədir. Dində onlar deyilibdir. İstər dində deyilib nəql yolu ilə, istər dində deyilib əql yolu ilə. İnsan bu cümləyə yəqin nə cür tapır? Yəqin olanda nə olur? Bilirsiniz, bir cümlə özünün 3 dana içində hissəsi var. Mübtəda xəbər və xəbəri mübtədaya nisbət vermək. Əmirul-möminin imamdır. Əmirul-möminin mübtəda, imam xəbər, Əmirul-möminin imamdır. Bu onun nisbəti. Bu olur bir dana təsdiq, bir dana cümlə. Vaxtı mən bu təsdiq və cümləyə qəlbimdə qəbul eləyirəm və cəzmi tapıram. Cəzm, yəni 100% inanc tapıram ki, bu odur. Əlif bedür. Buna bu bir hissəsi. Pəs inanc, 100% cəzm, buna ki, məhmul mövzuundur. Sübut-ı məhmul mövzua. Bunun ona nisbəti. 100% tapıram ki, bu nisbət düzdür. Bu bir hissəsi yəqinin. İkinci bu ki, bu cəzmim də qabili zəval deyil. Aradan gedən deyil. Biliriz, insan bəzən bir şeyə yəqin tapar, amma yəqininin mənşəyi, rişəsi təqliddir. Başqasına bağlanıbdır, o bir şeyə yəqin tapıb, bu da ona bağlanmaq əsasında yəqin tapıb. Bu yəqin qabili zəvaldır, aradan gedəndir. Çünki onunla arası dəysə, məhəbbət aradan gedsə, bağlılıq aradan gedsə, onunla irəli gələn yəqinlər də aradan gedər. Amma o yəqini ki, sübutlardan gəlib, o yəqini ki, bədihidir, yəqin eləmişdir, bu yəqin qabili zəvaldır, aradan gedəndir. Pəs, birinci budur ki, cəzm inana 100%,
Bu məhmul o mozundur. İkincisi bu da aradan gedən inanan olmaya. Üçüncüsü də bunun nəqizində mahallığın inana. Yəni cəzm eləyə inana ki, bu ki əlif bədi mahal də əlif bə olmasın. Mahal də əlif bə olmasın. Yəni səlbi məhmul da mozudan mahaldır. Gərək əlif bə ola. Bu ki əlif bə olmasın mahaldır. Pəs yəqinin bir qisməti qeydir. Həmli məhmul bər mozu. Mozunu, məhmulu mozuya sən həml eləyirsən, məhmulu xəbəri mübtədaya nisbət verirsən, buna cəzmin var, bu nisbətə yəqinin var və bu yəqinin də zəval napəzirdir, aradan getməyəndir, bu iki. Üçüncüsü də səlbi məhmul əz mozuya, bunun da mahallığına cəzmin var, bu ki, olmazlığına yəqinim var. İnanırsan ki, olmazsa əlif bə olmasın. Və bu yəqində həman o ikinci, birinci yəqin kimin daimidir. Aradan gedən deyil. Çün bunu da təqliddən belə süni bir mənşəədən almamısan, həqiqi mənşəədən almamısan. Həqiqi mənşəyi ya budur ki, subutların yəqin düz möhkəmdir, ya budur ki, o söz özü bədihidir. Vəxti bu dörd dana insanda cəzm, ikisi cəzm, ikisi də bu iki zəval napəzirliği, aradan getməməklığı. Pəs iki dana inanc, iki dana inancın aradan getməməklıq sifəti. Ona görə bəzilə bu dörd dana qeytəriblər iki danıya, haman o cəzmlərə qeytəriblər. Deyiblər ki, insan vəxti yəqini var, cəzmi vardı, mozu, məhmul mozuya sabitdir. Və həmçinin məhmulu mozudan aradan aparmağın mamtəni bilir, mahal bilir, yəqin yaranar. Vaxtı sən sabit bilirsən, əlif bədür və mahal bilirsən, əlif bədəyir, bunda səndə yəqin yaranar və bu yəqinlə elmi düşüncələr bağlanar. Bədihi də beləntib bir şeydir. Yəni, bədihin bu iki təsdiqi bu iki cəzmi içərisindədir. Bəzən bu iki cəzmi sən eşikdən alırsan. Bu iki inancı o qəziyyən özündə yoxdur. Sən eşikdən bir sıra müqəddimat qurusan. O müqəddimata məntiq terminində deyərlər soğra və kubra. Onları qurusan və nəticə alırsan. Olur bu yəqin, yəqinə çatırsan, mübəyyən. Elmi ki, mübəyyəndir. İzah olunubdur, sübut gətirilibdir. Bəzən özünün içindədir. Vaxtı özünün içindədir bu, sən təsəvvür eləsən mozu və məhmuli. Sən o qəziyyənin hissələrini təsəvvür eləsən. Mən dedim, ilk bədihi, ilk əvvəli elm aləmində, bütün elmlər aləmində ictimai nəqizeynin mahallığıdır. İctimai nəqizeyn mahaldır. Burada mübtəda xəbər. Mübtəda ictimai nəqizeyndir, xəbər mahaldır. Bu, ona nisbət verirsən. Mahallığı nisbət verirsən, həml eləyirsən, mozusuna ki, ictimai nəqizeyindir. Əgər sən bunların için təsəvvür eləyə bilsin, mənayı ictimai nəqizeyini, bir şey həm ola, həm olmaya. Həm olmaq, həm olmamaq bir yerdə yığışa, deyəsən, həm var, həm yoxdur o, bu mahaldır. Əgər insan bunu təsəvvür eləsə, deyər bu düzdür, nəqizi də bunun əksi də mümtənidir, olmaz. Və sən elmin təməli bundan qurulur ki, sən bu bədihiyyatı qəbul eləyəsən və illa istəsən bu bədihiyyata dəlil gələsən, elm qurulmaz. Hər şey nəzəri olsa, heç sat bədihi olmasa, yetişməsə bir yerə ki, deyəsən, bu aydındır, da insan cəzmi var buna, insan heç vaxt eləyənməz elm və təfəkkür təpəsini, təfəkkür dağını qursun. Kitablar yaranmaz, ulum yaranmaz. Çünki onlar nəzəriyyələr qeytməlidir bədihilərə. Bədihi də qeytməməlidir aynı şeyə. Bu, hocciyyəti bədihi. Xülasəyə bizim söhbətimiz budur ki, ulum-i nəqli, ulum-i əqliyə qeydir. Nə cür ulum-i nəqli, ulum-i əqliyə qeydir? Yəni, bu iki
وقتی انسان وحیی قبول الیره. نه جور قبول الیره؟ دیر چی عالمده الله وار. Allahın əsmai husnası var. Yəni, həkimdi və əlimdi. Bu əsmai husna, ki, Allah mutal hikmət sahibidir, hidayət verəndir və s. Bəşəri rahnumasız buraxmaz. Bəşərə bir peyğəmbəri göndərər. Hikməti və hadiliği bunu iqtiza eləyir. Və o peyğəmbər də möcüzə gətirməlidir, ta tanınsın. Və möcüzənin də əlaqəsi var bunun dəvəti və iddiası ilə. Vaxtı möcüzə gətdi, həm billuq dəvəti düzdür, həm iddiası düzdür. İddiası peyğəmbərlikdir, rəsulullahlıqdır, dəvəti də kəlamullahı bizə çatdırmaqdır. Hər ikisində səhhəti, düzlüğü bağlıdır bunun möcüzəliyinə. Möcüzə ilə bunun dəvət və dəvasının səhhəti mülazimdir, bağlıdırlar bir-birinə. Vaxtı biri möcüzə gətdi, bildik ki, bu adi sözlər deyil və bu adi adam deyil. Rəsulullahdır, sözləri də kəlamullahdır. Bunlar hamısı nəqlinən dərvazəsinə çatmaqdır. Nəqlin dərvazəsinə çatmaqdır. Əqli subutlarla yetişirik nəqlin dərvazəsinə. Sonra nəqlidən istifadə edirik, Qurandan və hədisdən. Pəs nəqlin poştuvanəsi, arxası əqlidir. Əql peyğəmbərliyi sübut eləyir. Əqlidir vəhyi sübut eləyir. Əqlidir möcüzə ilə sehrin fərqini araşdırır və deyir bu möcüzədir. Əqlidir möcüzə ilə peyğəmbərliyin əlaqəsini sübut eləyir. Əqlidir möcüzə ilə kəlamullahlığın əlaqəsini sübut eləyir. Ondan sonra nəqlin qapısı açılır və nəqlidən istifadə eləyirsən. Pəs bu baxımdan nəqli səni aparır, yetirir, hara nəqlə, əqli yetirir. Amma əqlin özü nə cür sübut olur? Əqlidə iki cür düşüncəsi vardır. İki cür məlumat var əqlidə. Bir, nəzəri məlumatdır ki, ehtiyacı var sübuta. Bir, bədihi məlumatdır. Bədihi məlumatı iki cür təsəvvür eləmək olar. Ki, biz keçmiş dəstlərimizdən indi ərz eləyəcəyik hansı təsəvvür düzdür. Bir təsəvvür budur ki, bəzən insan bir elmi də araşdırır. Məsələn, fizika elmində insan atom barəsində araşdırır, molekul barəsində araşdırır, kimya elmində və təbiətin qanunları barəsində araşdırır. Yaxşı. Bunun bir dana bəzi binörələri var. Ki, sən bu araşdırmadan qabaq gərək onu qəbul eləyəsən. Təbiətdə təsadüf yaranıb aləm ki, hər gün dəyişilə bilər. Təsadüfdür. Bir hüşlü, bir əqilli və şuurlu tərəfindən yaranmayıb. Deyək, bu aləm həmişə şuur əsasındadır, hekmət əsasındadır. Pəs sən eləyəməsən, qanuni alasan bu aləmdən. Pəs sənin qanun almağın təcrübə elmində bağlıdır bunlar ki, bu aləmin təsadüflüğünü inkar eləyəsən, bir. Yaxud, məsələn, insanı ki, sufistaidir. Deyir, hər nəsən görürsən, hamısı xiyaldır. Gerçəkdə heç nə yoxdur. Pəs, vəxti gerçəkdə heç nə yoxdur, sən bu qanunları ki, təcrübə elmidən araşdırırsan, nəyə qanun araşdırırsan? Sufistaini sən rədd eləyirsən, qəbul eləmirsən, sənin binürən budur ki, aləmdə dağ var, təbiət var, insan var və s. mövcudat var, onun qanunlarını araşdırırsan. Amma bu iki sufistayı deysən, bunu başqa elmidə araşdırılır. Sənin fizika elmində, kimya elmində araşdırılmır. Onu fərz olunur düzdü. Yəni, fərz olandan sonra bu astanıfqadan sən başlayırsan, hərəkət eləməyə elmi hərəkəti və. Vəli o astanıfqanın özünü sən özünü tapmısan, onu fərz eləyirsən düzdü. Buna deyilər, məfruzul vücud, piş fərz terminləri. Yəni, fərz olunur ki, düzdür. İndi fərz olunur düzdür, başqa elmidə onu araşdırılır və ispat olunur. Vəxti fəlsəfə elmində sufistainin bu iki səfsətədir aləm, aləm xiyaldır, gerçəkdə heç nə yoxdur, rədd olunur, inkar olunur və realizm fəlsəfəsi subut olunur ki, aləmdə reallıq var, ondan sonra bu reallıq kökdür,
bir o arxadır, təcrübə elmlərinə getsinlər, bu real aləmdən müxtəlif təbiət şinaslıq eləsinlər, ulduz şinaslıq eləsinlər, dağ şinaslıq eləsinlər, bədən şinaslıq eləsinlər, göz şinaslıq eləsinlər, vaxtı reallıq qəbul olunmadı. Buna deyilə piş fərz, fərz olunur. Aya bədihi də bir cürdür ki, fərz olunur, düzdür və ondan oyan araşdırılır. Əgər beləndisidir ki, insan arxeyin dəyər öz mətalibinə, imanı gəl, olmaz. Vaxtı arxey, mən fərz eləyirəm bu bədihi məlumat düzdür, bəlkə də odan düzdür. Da bədihi məlumatı ayrı yerdə araşdırılmır ki. Bu bir fərz. İkinci fərz də budur ki, yox, bədihi məlumat fərz olunmur düzdür. Əsən düzlüğü öz zatındadır, aydındır düzdür. Ona görə daha araşdırılmır, sübut gətirilmir. Və əsən sübut gətirilmək olmaz bədihi məlumatın düzlüğuna. Çün bədihi məlumatın düzlüğü, termincə desək, hücciyyəti zatisi var. Zatən düzlüğü aydındır. Hər şeyin nəzəri deyil, hər şey təfəkkürə, sübuta ehtiyac olan məlumat deyil. Bir sıra məlumatlar axırda qeyd etməlidir ki, deyək, bu məlum, bu düşüncə, bu baxış daha bədihi baxışdır. Daha hamı qəbul eləyir, hamı qəbul elədiyilər də çünki aydındır, bədihidir. Hamı bilir, bu məhmul, bu mozundur və mahaldır bu, bundan nəqizi düz olsun. Pəs bədihi məlumatın hücciyyəti zatidir, məlumu bir zatdırlar və tamamı maarif və ulum qeydir bədihiyyata. Nəql qeydir əqlə, əqlin də iki-iki hissəsindən qeydir bədihi məlumata. Assalamu aleykum və rəhmətullah və bərəkat.